Psixoloji pozuntular içerisinde posttravmatik stres pozuntusu məxsusi yer tutur. Bu pozuntu 20-ci əsrin ortalarında konkret olarak Vietnam müharibəsindən sonra alimler tərəfindən aşkar edilmişdi və onun üzərindən tədqiqat aparılmışdı. Posttravmatik stres pozuntusu bir çox müstəvilərdə özünü göstərə bilər. Bu istənilən qəza hadisəsi ola bilər, yangın ola bilər, yaxın bir insanın həyatının aniden değişmesi olabilir, təbii felaketler olabilir, müharibeler olabilir ki, yaşamış olduğu fərdin o stresler travma halında sonradan onu hatırladan her hansı bir hadisə olarsa özünü bir uza verməklə göstərir. Yəni tutaq ki, avtoqaza olubsa və bu posttravmatik stres pozuntusuna çevrilibsə, bu cür insanlar avtomobildə gedərkən özlərini narahat hiss edirlər, gergin hiss edirlər. Yangın olubsa yanaşma yenə də eyni bir formada daim yangının baş verməsi, bu halın tekrarlanması ilə bağlı müxtəlif psixoloji sarsıntılar formasında özünü göstərir. Müharibə şəraiti isə, əgər müharibədə iştirak ediblərsə, bunlar da yuxu pozuntusuna gətirib çıxara bilər və eyni zamanda yuxuda sayıqlama fonunda digər narahat edici davranış və ünsiyyat fonunda özünü göstərə bilər. Posttravmatik stres pozuntusunun olub-olmaması üçün kriteriyalar var. Yəni o kriteriyalar hansı ki bundan bağlı testlər var və bu testlər tətbiq olunmaqla insanda posttravmatik stres pozuntusunun olub-olmamasını birinci növbədə müəyyənləşdirmək lazımdır. Əgər posttravmatik stres pozuntusu varsa bunun hansı səviyyədə olduğunu müəyyən eləmək lazımdır. Artıq ondan sonra isə müdaxilə proqramını tətbiq eləmək lazımdır. Müdaxilə proqramında da bir çox psixoloji dəstək, psixoterapiya üsulları göstərilir. Kimisi kognitiv behavioral, kimisi kognitiv terapiyanın özü və yaxud müasir dövrdə geniş yayılmış psixoloji dəstək proqramları içərisində IMDR göstərilir. Bütün hallarda görünən budur ki, posttravmatik stres pozuntusu yaşayan insanlar psixoloq dəstəyi, psixoloji dəstək almalıdırlar ki, travmadan sonra həyat keyfiyyətlərini daha da yüksək tuta bilsinlər, ailə ilə ətrafla münasibətdə daha sağlam münasibət yürütsünlər. Günümüzdə bilirsiniz ki, biz informasiya əsrində yaşayırıq, texnologiya əsrində yaşayırıq və travma hadisələri mütəmadi olaraq baş verir və bu travmalarda qeyd etdiyimiz kimi birinci növbədə insanın həyat keyfiyyətinin aşağı düşməsinə təsir göstərir. Əgər bu hal olarsa, qeyd etdiyim kimi burada birinci diaqnostikanın aparılması və ikinci mərhələdə isə korreksiyanın tətbiq olunması vacibdir.